Xeyli müddətdə efirə çıxmıram deyə bir sıra yoldaşlar narahatçılıq keçirdiblər və xahiş elədilər ki, imkan olduqca tez-tez efirə çıxım. Ölkə xaricində yaşayanlar var ki, onlar mənim Facebook-dakı yazılarımı, statuslarımı oxuya bilmirlər və səhhətimə görə məndən yaran qalırlar. Beləliklə də hamımızın gördüyümüz kimi son həftə ərzində ölkədə çox sensasiyalı hadisələr baş verdi və hamımız da bunu bildik. Bunu təkrar eləməyə ehtiyac duymuram. Yəni, vaxtımızı itirməyək ona. Lakin, gəlin qanunlara hörmət etməyib o toy hadisənin sizin iştirakçılarının tərkiblərinə diqqətlə nəzər salaq. Hamısı demək olar ki, devlətin sabiq və yaxud da hazırki aparıcı qüvvələridir. Nəyə lazım idi bu? Bir halda ki, qanun qəbul edilib, qərar qəbul etmişsiniz. Buyurun, qəbul etmiş olduğunuz qərara İlkin olaraq özünüz əməl edin ki, xalqın da o zəhmətkeş qismi anlasın ki, bəli, qanunlara, qanunu qəbul edənlər özləri əməl edirlər və biz də əməl etməyə istər-istəməz məcburuq. Təəssüf ki, həmişəki kimi qanunu qəbul edən Milli Məclis üzvləri elə özləri pozurlar o qanun. Təbii ki, qanunun prinsipləri var, qanunçuluğun prinsipləri var. O dörd prinsipdən hamısına əməl edilməlidir. Qanun qarşısında hamı bərabərdir və hamı necə, onlar da o cür cəzalanmalıdır. Lakin, mətbuatdan gördüyümüz kimi, yenə də başlayıb ümumi bir abı-hava. Türkiyənin ordusu gəldi, birlikdə deməli hərbi təlimlər keçirdən kimi, bu tərəfdən də tez Rusiyanın ordusunu çağırdıq, hansısa bir tank yarışına gətirdik. Ebi yox, ordu da bir-birinlə qarşılıqlı təlimlər keçirdə bilər. Maraqlı orasıdır ki, bu hadisələrin özündə də yenə vahid birlik alınmadı ölkədə. Yenə ölkə vətəndaşın Rus bazları bir tərəfə, Fars bazları bir tərəfə, Qəh bazları bir tərəfə, İngilis bazları digər tərəfə və Türk bazları da başqa bir tərəfə. Dəstə-dəstə bölündülər və başladılar mətbuatda ədəhurilərə. Mən dəfələrlə deyirəm, Azərbaycanı bugünə salam, məhz o dəstələrə bölünüb ədəhürləyə eləyən adamlar oldu. Qarabağı bugünə salan məhz dəstələrə bölünüb, hərəsi öz dəstəsində ədəhürləyə eləyib, bir-biri ilə hakimiyyət uğrunda mübarizə aparanlar, dəfələrlə devlət çevrilişi edənlər oldu. Nə qədər mən sadalamalıyam bunu? Nə qədər sadalamalıyım? Bir dəfəlik anlamaq lazımdır ki, dəfələrlə deyirəm, güc ümumi kütlənin sayındadır. O kütlə də getməyəcək. Getməyəcək. Artıq sıravi vətəndaşlar anlayır ki, bu devlət çevrilişlərinin, tez-tez hakimiyyət dəyişikliklərinin ölkəyə zərərdən başqa hər hansı bir xeyri olmuyor. Ölkə o boyda ərazilər itirib, o boyda sayda insanlar itirib, nə qədər maliyyə içiləri olub, nə qədər iqtisadiyyatı geri düşüb, ölkə vətəndaşlığına bu məlumdur. Lakin yenə bu klan adı qoyduğumuz hakimiyyət hərisliyindən əşəhmirlər, dava dalaş. Yenə də davam edir. Və dediyim kimi, gəlin onlara dinəndə o xaricdən və daxildən danışdığınız
danıştırdığınız ekranlar hamısı barba bağırır ki, regionçuluğa son qoyaq, yerli bazlığa son qoyaq. Tərkibinizə baxırsınız, bax, sadə bir elementar sual verirəm. Aparıcı, o ədəhurreylərin aparıcı qübələri. Tərkibinizə baxırsınız, region baxımından. Siz üzdə regionçuluq pis şeydir deyib, altada, altda saman altından su yer edirsiniz. Utanmırsınız heç. Düzdür. Mən istəməzdim konkret adamlar adı çəkim. Çünki adlarını çəkəcəyim insanlar hamısı məndən yaşda çox böyüklər. Ömürləri boyu Azərbaycanı idarə eləyən şəxslərdən, şəxsiyyətlərdən biri olublar. Mən o qədər də ədəbsiz insan deyiləm ki, durum özümdən bütün kriteriyalarda üstün olan insanlara hansısa yol göstərim. Məqsədim yol göstərmək deyil. Lakin məqsədim bir daha, sonuncu dəfə təkrar eləməkdir. Məsələn, götürək mətbuatın son günlər yaydığı məsələləri və yaxud da baş verən hadisələri. Analiz eləyirsən ki, mətbuat heç də yalan yazmır. Ramiz Mehdiyev, Əli İnsanov, Rəsul Quliyev üçlüyündən yazırlar. Hər üçünü təbii ki, amı kimi mən də tanıyıram. Hər üçünü həmişə Azərbaycan üçün çalışan görmüşük. Amma biz gördüyümüz tərəfini görmüşük. Görmədiyimiz tərəfləri çox olub. Çox, çox olub. Görünməyən tərəfləri o qədər olub ki, sadalamanın bitib tükənən deyil. Bax, bu üç nəfərin gəlin elə təkrar edirəm. Region baxımından araşdıraq. Kimlərlə qohumluğu baxımından araşdıraq. Qudalar baxımından araşdıraq. Azərbaycanın tək-tək ailələri, tək-tək ailələri belə beynəlxalq, beynəlmilər ailədir. Amma könüm bir baxın, üstörtülü danışıram. Və üstörtülü danışıram ona görə ki, mən və mənim kimi 1 milyon didərgin gözün tikib o yurduna, o viran qoyduğunuz yurduna, bəli, həmin yurtları məhz, bax, bu cür ədəhürrey komandirlərinin ədəhürrey güdazına vermişsiniz siz o Qarabağı. Bu nə qədər deyilməlidir sizə? Siz özünüzü nə hesab eləyirsiniz? Və sizin o əlaltılarınız özləri nə hesab eləyirlər? Niyə bu ölkəni qana qərq etməyə sürütdürürlər? Hər addımda, ayda ən azı bir 7-8 dəfə, budur son bir qərinədir ki, hər həftə sizlər ölkədəki ictimai-siyasi sabitliyi pozmağa, ictimai təhlükəli əməllər törətməyə, xaotik bir vəziyyət yaratmağa cəhdlər edirsiniz. Nə bax son qalsınız bunu? Siz buna nə qədər ki son qoymursunuz, bu ölkənin vətəndaşları bədbəxt gündə yaşamağa və didərgin günündə yaşayıb, ömür sürüb, qürbət qəbirsanlıqlarda dəfin edilməyə məhkumdurlar. Niyə insanlıq eləmirsiniz? Bax, belə maraqlı şeydir, həqiqətən maraqlı şeydir. Ramiz Mehdiyevin mənim kəndim ağırlıqda. Türklər kəndim deyəndə başqa şey başa düşər. Mənim özümün ağırlığı demirəm. Kəndimin ağırlığında yaşadığım, doğulub böyüdüyüm elin, obanın bütün daşınar və daşınmaz əmlakı ağırlıqda varı dövləti var. Nə ehtiyaclı ona? Nə ehtiyaclı da? Ramiz Mehdiyevin bütün qohum əqrabasına istəyir, milli qohum əqrabasına istəyir, qeyri-millətdən olan qohum əqrabalarına. O cümlədən də Əhəsanovun, o cümlədən də Rəsul Quleyevin hamısının həmi milli, həmi qeyri-milli qohum əqrabalarına müraciət edirəm. Qardaşlava eləmirik ya. İnsanıq da. Siz də bu ölkənin vətəndaşısınız.
Biz de bu ülkenin vatandaşlıyız. Danmıram ki, devletçilik yolunda etdiklerinizle, cid-cid yazdığınız elmi eserleri de, elmi mükafatlarınızla, devletin verdiği mükafatlarınızla da danmıram. Bunu danmak mümkün değil. Ama əməlinizin nəticəsi bu ölkəni heç də firavanlığa aparmır. Aparmır, ey bu aparmır, qardaş. Ölkəni eləyir xaotik bir ölkə vəziyyətində. Bütün xarici devletlerde, kənardan baxanlardan da belə bir təsəvvür yaranır ki, sən öl Azərbaycanda o boyda xalqın içində, 10 milyonlu xalqın içində özünü öz xalqını idarə edə biləsi bir lider qalmayıb. O qədər tutaşmışsınız ki bir-birinizlə, o qədər bu devleti çevrilişlərə, nə bilim, xaotik vəziyyətlərə salmışsınız ki, artıq kənar devletler elə düşünür ki, bu ölkədə ölkəni idarə edə biləcək birisi qalmayıb. Belə düşünürsünüz siz də. Siz də elə düşünürsünüz də. Elə düşünməsəniz, özünüzü özlüyünüzdə hesab etməzsiniz ki, sən öl ölkəni idarə edə biləcək yegana insan mənəm. Hər biriniz ayrı-arıqda, bax, son üç nəfəri deyirəm. Hələ onların əlaltılarını sonra deyəcəm. Üçünüz də. Ayrı-arıqda hər biriniz həmişə fikirləşirsiniz ki, bu ölkəni məndən başqa idarə edə bilən olmayacaq. Sizin də belə fikirlərinizin və bu cür əməllərinizin nəticəsində nələr olub təzənən onu sadalamaq üçün 30 il ərzində baş vermiş bəlaları sadalamaq üçün ən azı gərək 30 gün oturasın bu ekranda ki, onu sadalayıb qutara biləsən. Akşi, insafınız, müvvətiniz olsun. Allahınız, peyğəmbəriniz olsun. Məndən hərəniz ən azı, məsələn, Ramiz Mehdiyev 15 yaş böyükdür. Rəsul Quliyev 8 yaş, 9 yaş böyükdür. O cümlədən də Əli İnsanov, məndən yaşlı da böyüksünüz. Qat-qat artıq tanınmış insanlarsınız. Dünya miqyasında tanınan adamlarsınız. Yaxşı. Bəs nəticə nədir? Dünya miqyasında tanınmışsınız. Qarabağ üçün nə etmişsiniz? Bax, hər üçünüzə və hər üçünüzün qohum əqrabanıza sual verirəm. İşğal altında viranəliyə çevrilmiş əslində sizin əməllərinizin nəticəsində çevrilir. Qarabağ üçün indiyə nə qədər nə etmişsiniz? Ya, təbii ki, özünüz böyük adamlarsınız, özünüzə sığışdırıb mən kiməm ki, mənə hesabat verəsiniz. Elə sizin tərəfkeşlərinizdən, təəssübkeşlərinizdən və yaxud da qohum əqrabalarınızdan biri yazsın. İçinizdə adını çəkmirəm. Ən yaxın ailə üzvünüzün zəng eləyib mənlə telefon əlaqəsi saxladığı olub. Keçən illərdə. Bax, bu keçən il, ondan əvvəlki ad çəkmək nə lazımdır. Və həmişə də sizin böyüyünüz olaraq, bəli, sizdən böyükdür yaşda. Sizin ağsaqqalınız olaraq məni həmişə alqışlayıb ki, Cəmal, çox sağ ol, sən ədalətli mövqeydən danışsan. Bax, yenə də ədalətli mövqeydən danışıram. Qardaş, nəyə belə eləyirsiniz? Niyə? Siz çəkici bir yerə vura bilmədiniz. Niyə? Əslində, mən 2 il bundan əvvəl haray saldım ki, sizin o regionunuzun klanları, bəli, regionunuzun klanları hay salıblar ki, qalxın, qoymayın, bəs İlham Əliyev hakimiyyəti özümüzə verməyəcək, verəcək Mehriban Əliyevə. Bax, buradan başladı hər şey. Hələ bunu mən, bax, bu ifadəni mən 2 il bundan qabaq İbad Hüseynov gilinən Naxçıvana gedəndə Təyyaradədə də deyirdim. Bax, o dəstə üzvlərinin hamısı Allah şahididir. Onun içində siyasi ictimai xadimlər də var. Ölkənin tanıdığı ədiblərimiz də var.
Hamısının yanında dedim ki, bəli, son günlər baş verən bu oyanış məhz ona görədir ki, sizin region klanınız hay salıb ki, bəs sən deməsən, İlham Əliyev hakimiyyəti özümüzə qaytarıb vermir, verir Mehriban Əliyev. Bax, buna görədir bu. Dəqiq tarixini deyim də, Abel Məhərrəmovun universitetdən qovulmasından təxminən bir həftə əvvəli və həftə keçmədi Abel Məhərrəmov çatdı. Abel Məhərrəmovun xaricdə nə etmişdi? Nəyin üstündə onu vəzifədən çıxartdılar? Hamıya məlumdur. Mətbuat yazdı. Bəs onun xaricdə nə etmiş olduğunu gəlib burada xəbər verən kim idi? O da hamıya məlumdur. Bəs bugün toyda sağlıqlar deyənlər, bir-birindən üz-üzə oturanlar kimdir? Onlar da məlumdur. Siz nətər insanlarsınız? Siz o toyda bir-birinizdən üz-üzə nətər otura bildiniz? Və yaxud da toydan sonra dediklərinizi qoyun bir-bir təhlil edin. Hansı sifətlərə düşmədiniz siz? Cəmisi 3 gün ərzində 32 dənə fikir dəyişdiniz. Öz adını qoyursunuz ki, biz kişiyik. Yox, sən öyle, elə biz zadıq. Göbələk yerdən pırtlayıb çıxmışız. Kişi zadda ölmüşük biz. Və kişidə bir sifət olar, min dənə sifət olmaz. Kişi bir sifətə qulluq eləyər. Artıq gizlətməyin yeri yoxdur. Mənə də bir belə insanlar telefon danışığı ilə, nə bilim, internetlə əlaqə saxlayırlar, deyirlər. Artıq demək olar ki, məhz sizlərin etdiyiniz naqis əməlin hesabına elə sizin regionun sıravi insanları da əzab çəkir, əzab, əziyyət çəkir. Bəli, Qərbi Azərbaycana qayıdış birliyinin rəhbərliyinin yazdıqlarını görürəm, oxuyuram, təhlil edirəm. Artıq onlara da maneçilik, onları da dağıtmaq, parçalamaq, neynəmək. Niyə bu insanları siz bugünə salırsınız? Siz ayılmırsınız ki, siz və siz xasiyyətlərin ulu babaları vaxtı ilə bu cür hərəkətlər edədilər, İrəvanı verdilər. Vaxtı ilə bu cür hərəkətlər edədilər, onun ardınca Göyçəni, Zəngəzuru, Dərərəzi verdilər. Vaxtı ilə bu cür hərəkətlər edədilər, oranın da ardınca Qarabağın bir hissəsini verdilər. İndi də belə eləyirsiniz, Qarabağla Gəncəbasarın yerdə qalanın qurban vermək istəyirsiniz. Nədir qarnınızın ağrısı? Qarnınızın ağrısı nədir? Yaxşı, niyə siz vadar eləyirsiniz bu insanları ki, insanlar həqiqətən sözün əsl mənasında hərəsi əlinə bir dəyənək götürsün ki, vurun bunları, tökün qasbi dənizinə, canımızı bunlar yığdı boğazımıza. Yaraşar bu. Axı bu yaraşmayan hərəkət. Axı bu yaraşmayan hərəkətdir. Niyə ölçüsüz, biçsiz hərəkət? Bəlkə o məlumdur ki, xaricin bir sıra ölkələri Azərbaycanı sözün əsl mənasında gözü götürmür. Azərbaycanı dağıtmaq, sümürüb aparmaq, yeraltı, yerüstü sərvətlərini mənimsəmə fikrinə düşən o qədər ölkələr var ki, bəlkə o ölkələrdən nəsə bir asıllığınız var, qopa bilmirsiniz onların o xüsusi xidmətinin qarmağından. Vaxtı ilə kresloda gəbərirdiniz belə, qəşək Milli Məclisdə. O, region nazirinizlə durub deyirdi ki, mən bilirəm, düzdür, subut etmək mümkün olmadı, amma bilirəm, Cəmaləddin Rusiya kəşfiyyatı ilə əlaqəli adam olub. Vaxtı ilə sizə deyirdilər, də, məruz eləyirdilər. İndi baxırsınız, bax, həmən o səhniyə baxın Milli Məclisdə, utanın, yerə girin, görün Rusiyanın adamı kimdir. Görün Rusiyanın xüsusi xidmət orqanlarını çaldığı havaya oynayanlar hansılarınızsınız. Nə vaxta qədər belə olasınız. Sizə and içirəm yerə də, göyə də, yeri göyü yaradana da and içirəm ki, sizdə vətən anlayışı tamamilə başqa.
Sizden mən özümü müqayisə etmirəm. Mənim kimi milyonları müqayisə edirəm. Sizlərlə o mənim kimi milyonlar arasındakı vətən anlayışında yerlə göy arası qədər fərq var. Sizə hara gəldi vətəndir. Amma bizə yox, bizə elə deyil. Allahınız olsun. Allahınız olsun, imkan verin. Qayıdaq gedək yurdumuza. Türkiyə ordusunun köməyi ilə, Türkiyənin sözünün mü köməyi ilə, danışıqlar mı yolu ilə və yaxud da əlimizə ağımızı pişik yemik var, yoxsa niyə elə hesab edirsiniz ki, sən ilhamımız qorxaq? Və yaxud da özümüz zor yolunla, dəhrə yabayla, bu o vətənsevən insanlardır ki, tapşırıq aldığınız imperiya tanklarının qabağına əli yalan çıxmışdı hamısı. Hamısı əli yalan çıxmışdı. Əli yalan imperiya ordusu üstümüzə gələn imperiya ordusunun üstünə şəxsən mən və mənim mənsub olduğum o kəndin əhalisi əli yalan dəyənəklə getdik o hərbi texnikanın üstünə. Dəyənəklə, nə aşıq-aşqar dəyənəklə BTR-in BMP-lərinin üstünə getdik. Mənim danışdıqlarım heç vaxt boş danışıq olmur. Həmişə həyatda olmuş vaxtı deyirəm. Və dediyimin də minlərlə sağ-salamat şahidləri var ki, bugün Ağdam ərazisində və yaxud da Bakı ərazisində didərgin ömrü sürürlər. Niyə imkan vermişsiniz ki, o insanlar qaysın yurduna, yuvasına? Niyə imkan vermişsiniz? Kimdir sizi buna bağdar eləyən? Nə qədər insan vəzifə həvəskarı ola ki, alışa yana prezident olmaqdan ötürü ki, bu cür fəsadlar törədə, ölkəni bu cür fəlakətlərə sürütləyə para. Ha, qardaş, 32 ildir sürütləmişsiniz də, məhz sizlərin, sizlər dəyəndə bilirsiniz də, açıq deyirəm, çönün, region, soyunuza, kökünüza baxın. 32 ildir ki, bu millətin bugünə qalmasının səbəbkarı sizlər olmuşsunuz da, qardaş. Sizlər olmuşsunuz da, niyə bunu dedirtirirsiniz insanlara? Niyə məşğul edirsiniz da? Yaxı, mən söhbətimin əvvəlində də dedim. Mən istəmərəm ki, məndən yaşlı da böyük olan, sair kriteriyalarda da daha fərqli olan insanlara öz iradlarımı bildirməyəm. Hər üçünüzə mənə yaraşmazdı ki, mən sizə iradlar bildirəm. Nə belə edirsiniz? Niyə belə edirsiniz? Heç olmasa, çıxıb o sizin üçlük barəsində yazan mətbuatın da cavabını vermişsiniz ki, siz səhv deyirsiniz. Biz üçümüz heç bir şey birləşməmişik. Və bu əhalini də bu vəziyyətə salan bizdirik. Kimə meydan oxurdunuz o toyla? Həqiqətən deyirəm, mən kimə nəyi göstərmək istəyirdiniz? Güya göstərirdiniz ki, biz ölkənin prezidentini saymırıq. Belə eləmək istəyirdiniz. Saydınız mı indi? Ölkə prezidenti mən olaydım. Qoy bu pis səslənməsin mənim ifadəm. Ölkə prezidenti mən olaydım. Dərhal necə ki, rəhmətli Heydər Əliyev Azərbaycanda telestudiyanın bütün kanallarının hamısını birləşdirdi, hansı kanalı açdınsa Heydər Əliyev çıxış edirdi. Bax, o kanalları birləşdirərəm, çıxıb xalqa müraciət edəm ki, tökün bu meydana, verin bunların cavabını. Siz dərk edirsiniz, heylə olsa nətər olacaq. Pul silməkdə ölə, filan kəsdən, falanın cildə bir belə pul gəlsin, yalanma bir stok çıxardaq ki, meydana 10 min adam çıxartmışam mən. 10 mində Qurbanələ çıxardıb, 10 mində Noruzələ çıxardıb. Heylə-heylə nə qədər pullarınızı yedilər. Məşrubat gününə düşdünüz. Bəli, düz yerə. Məşrubat gününə salındınız. Sizə görə meydanda nə qədər döylən insanlar oldu. Sizə görə ömrünün müəyyən hissəsini həbsxanada, zindanlarda çürüdən insanlar oldu. Sizə görə həyatını qurban verən insanlar oldu. Nə qədər davam eləməlidir?
Ne kadar devam eləməlidir bu? Yoxsa elə hamı susmalıdır. İş o yerə yetib ki, bax, təxminən bir yarım saat əvvəl o Hayganuş dediğim uşaq Amerika'dan mənə yenə. Onsuz da süt qarşısında yatmır ki o uşaq. Səsindən görürəm də nə yaşı var. 30-32 yaşında insandır. O yenə mənə zəng elədi. Hərdən birdən açıram WhatsApp'da zənginə cavab verirəm. Təxminən bir 20 dəqiqə söhbət elədik, ara kəsildi. İndi bilmirəm, oy mu kəsdi, yoxsa rabitə əlaqələrimi pozuldu. İş o yerə yetib ki, Haqanırsa mənə deyir ki, Cəmal kişi, valla sən pis adam deyilsən, sən nəyi deyirsən, düz deyirsən. Axırda Haqanırsa da razılaşdı ki, sən düz deyirsən, heç nə əli kəlimlisin, nə milli şurası, qoşulası yerdir. Da təsəvvürün əcə gətirin. 8 aydır ki, məni bezdirən Haqanuş axırda dedi ki, düz deyirsən. Bunlar baş qatır. Heç Əli Kərimlisi də baş qatır, Milli Şurası da baş qatır. Nə vaxta qədər siz başları belə qatıb torpaqları unutdurasınız. Nə vaxta qədər. Siz unutdurmuşsunuz. Sizin ulu babalarınız unutdurub onu belə. İrəvanı unutturdu. Toz mu? Eyni ilə bu cür senaryolarla. Ardınca Urus ordusu gəldi, o babalarınızı qovaladı, ölkədən çıxartdı, qovdu. Bolşevik babalarınız gəldi. Gələn kimi də onlar da Zəngəzuru göçəni dərələzi pay verdi ermənisinə. İndi də Qarabağ. Hələ səhər də Allah bilir, bu oyunlarınız davam etsə haralar, haralar. Nə, hamınız tökülmüşsünüz ki, qoymayın, İlham Əliyev torpaqları verir. Rəhim Qazıyev, o səs yazısını buraxmışam mənə firə, eşitmişsiniz. Və onun da WhatsApp qrupu dana bilməz ki, yox, biz eşitməmişik. WhatsApp qrupunda səs yazısını da atırdılar bir-birini. Bəs hələ iyunun 12-sində barba bağırırdı ki, bu şərəfsiz rejim ay xalq, xalq ayağa tozu qazağı verir ermənilərə. Qalxın, mübarizəyə birləşin bu rejimi devirək. Amma faktlar göstərir ki, qətiyyə, İlham Əliyev rejimi dediyiniz heç də o torpaqların erməniyə verilməsini ilk andan tərəfdaşı olmayıb və bugün də tərəfdaşıdır. Bunu sizlərin bax-bax bu törətdiyiniz əməllər edir. Əməllərinizdən görünür ki, açıq-aşkar ortaya qoyulur ki, sizlər üçün Qarabağ heç bir şeydir. Sizlərə Qarabağ lazımdır. Sizlərə yalnız xalqı küylüyüb öz ətrafınıza toplamaq üçün Qarabağın adı lazımdır. Siyasi alber üçün lazımdır. Maddi alber üçün lazımdır. O ətrafınıza da yığdıqlarınız hamısı nəyə gəlir? Onu qəşəb bilirsiniz. Onlar sizə daimi lazım deyil, müvəqqəti, bir günlük, iki günlük təzik üçün lazımdır. Yəni, çoxluq yiyasın. Bunu hamı bilir, hamı bütün strategiyanızı da, taktikalarınızı da hamı artıq bilir. İstəyirsiniz yanınızda öz regionunuzun adamları olsun, istəyir geri regionların adamları olsun, istəyir mənim gözümün işığı olsun. Onlardan sizə bəd ayağında qılınç götürüb döyüşən olmayacaq. Tamah uğrunda döyüşən adam qalib gələ bilməz. Şəxsi tamahı uğrunda döyüşən insanın mütləq sonu məğlubiyyətdir. Qalibiyyət ola bilməz. Siz torpaqları qumara qoya-qoya gəlmişsiniz. Çönün, baxın, son 104 il ərzində, daha doğrusu 120 ilə yaxın müddətdə, görün nə qədər torpaqları kəsib qumarda uduza-uduza gəlmişsiniz. İrəvanı duzmuşsunuz, Zəngəzuru duzmuşsunuz,
Siyasetin özü de öyle bir kumardı da, bəs nə deyil. Onu siz oynamışsınız, başkası oynamayıb. Kumar söz eşidən kimi kulaklarınızı diketmeyin. Elə bilmeyin başka şey deyəcək. Belə oynamışsınız. Öz cibinizden verməmişsiniz. Bu milletin torpağını kəsib vermişsiniz. Yelə də davam elətdirirsiniz. Mən ayrı bir söz demeyeceğim sizə. Və deməyə də ihtiyaç yoxdur. Mən sözlərimi düzdür, sizi ünvanlayıb deyirəm. Amma eşidənlər bilirlər ki, mən haqlı deyirəm sizlərə. Düzdür, eşidənlər bilirlər ki, siz məni eşidə bilməzsiniz. Ona görə ki, sizi irəli komandası verən ağalarınız, xarici ölkədəki ağalarınız, mən ara Allah ara. Sizə o ağalar əmir verir. Siz o ağaların əmrin kənara turlayıb bizim kimi kasıb küsuba, didərginə, məsləhətinə fikir verəsi deyilsiniz. Fikir verəsi deyilsiniz. Siz eləmişsiniz. Bəli, siz eləmişsiniz. Bişkekə siz getmişsiniz. Rejim dediyiniz bugünkü hakimiyyəti siz getirmişsiniz. Siz qurmuşsunuz. Bax, bir saat bundan əvvəl Bərdədən mənə bir nəfər elektron poçta yazırdı ki, müəllim, mən filan tələbə yoldaşın rəhmətə gedib, dedim Allah rəhmət eləsin, dərhal fikirləşdim, yadıma düşdü. Dedim, mən səndən sonuncu dəfə 1995-ci ilin parlament seçkiləri zamanı Bərdədə filankətdə, filankəsin evində rəhmətli filan deputatla və bugünkü filan kəslə olmuşam. Düz xatırladımı? Dedi, bəli, düz xatırladım. Maşallah. O da bugün deyil. O da düzdür. Region etibarilə götürəndə hərlənir, dolan, dolayısı gəlir, çıxır regiona, amma klana yaxın durmayan adamdır. Yaxın durmayan adamdır. O da yazıqda düzdür. Mən də ona izah edirəm ki, bəli, mən ona görə narahat oluram ki, əbədbaxt olur. Sən istəyir Ermənistanlı ol, Qarabağda köşkəli yaşa. İstəyir Naxçıvanlı ol, Gəncədə gəli yaşa. Fərqi yoxdur. Bunların sənin yerlərini, yəni Naxçıvanlılar, Ermənistanlıların hakimiyyət uğrunda davasının güdazına, indi də bax o, Bərdədə və yaxud Gəncədə məskunlaşdığın yeri verəcəklər erməyənə. Yenə sən qalasan didərgin günündə. Bəli, belələri çoxdur. İlə Ermənistanlıların 100 adamının 100-ü də hakimiyyətdə deyil ki, 2-3 hakimiyyətdədir. Qalanı hamısı çöldə zəhmətlə, min bir züllətlə, mən dəfələrlə demişəm, mənim ofisimdə qoca qadınıdır. 5-6 nəbələri var idi. Ofisin qarşısını hər səhər süpürürdü. Bax, ofisimin qonşulundakılar hamısı tanıyır. Naxçıvanlı qadınıdır. Anam bacım olsun, sağdır. Ahir şəhdə insan idi. O da Naxçıvanlı idi. Amma o süpürgəçiliklə balasını dolandırırdı. Sizlərin bu hərəkətləri sözün əsr mənasında ümumi regiona ləkə gətirir. Mirşahinin o xainlər filminə baxmışam bugün. Oturub fikirləşirəm. Hamısı gözümün qabağında baş vermiş hadisələrdir də. Yalan demir. Faktlarla deyir. İnsan özü danışır. Özü boynun alır ki, nə cin xəyanəti necə başlayıb, nə tər başlayıb. Maraqlı budur ki, bax, həmin xəyanət filminə cavab verən yüzlərlə talışlar var. Talış. Ki onlar xəyanətkardır. Onlar bizə xəyanət edib. Öz xalqına xəyanət edib. Öz vətəninə xəyanət edib. Amma çox təəssüflər olsun ki, siz qabağına çıxıb, sizin bu əməllərinizə deyən yoxdur ki, qardaş,
bütün regionun təqsirləndirmək düzgün deyil. Bunlar o regionun təmsilçiləri olsalar da elə bizə xəyanət edirlər. Elə Bərdədə məskunlaşmış didərgin Ermənistanlıya xəyanət edirlər. Elə Gəncədə məskunlaşmış didərgin Ermənistanlıya və yaxud da Naxçıvanlıya xəyanət edirlər. Bəli, çünki təhlükə qarşısındakı torpaqlar həmin torpaqlardır. Bunların da qanlarına hopub hakimiyyət uğrunda mübarizə eləyəcəyik. Qüdaza torpaq gedəcək. Amma az yerində olsa hakimiyyəti bizdə olacaq da. Nə vaxta qədər siz belə sözün əsl mənasında baş qatan oyunlarla torpağı da qüdaza verəsiniz. İnsanlara da qüdaza verəsiniz. Azərbaycan torpaqlarını qüdaza verən özünün şəxsi mənfəətinə görə Azərbaycan evlatlarını qüdaza verib şəhid eləyənin nə ölüsünə rəhmət düşməz, nə dirisinə hörmət eləməzlər. Unutmayın, yaddan çıxartmayın. Özü də qətiyyən, ağlınızı başınıza top eləyin, mən sizə dəfələrlə deyirəm. Qətiyyən ayrı fikrə düşməyin. Mən gördüyünüz kimi sərt danışmıram. Tək bircə dəfə xatırlayıram 2010-cu ildir. Rəsul Qureyb mənə zəng elədi. Bəli, Rəsul Qureyb xatırlayırsa mənə zəng elədi. Bir efir çıxışıma görə. O vaxtlar belə canlı efir çıxışları çox da dəbdə deyildi. Amma mən bildiyiniz kimi neçə illərdir efirdə dərdimi danışıram. Sərt bir çıxış eləmişdi. Mənə zəng elədi. Özdə Sabunçu məhkəməsinə prosesə gəlirdim. Düzgün xatırlayıram. Telefonda baxdım ki, xaricdən gələn zəngdir. Maşını çətin kənara saxladım. Bir 20 dəqiqə söhbət elədik. Çox səmimi söhbət elədim mən. Və dediklərimi də özü bax eşidir məni. Təsdiq elədi ki, bəli, sən düz deyirsən. Amma mən Bişkekə öz başıma getməmişdim ki, yəqin ki, devlət rəhbəri məni göndərmişdi. İndi ay Rasul Məlim, sizin həmin Bişkek protokolunun imzalanmasından fikirləşin, görün, neçə il keçir. Və bu ötən illər baxın, görün, mənə hansı sifətə salıb. Ömür gedir. Əli müəllim, ömür gedir. Düzdür, deyərsiniz ki, mən zindan ömrü sürmüşəm, əyilməmişəm, sınmamışam. Heç kimi əyilmək sınmıyım. Biz də az görməmişik o zindanı. Siz bir dəfə oturmuşsunuz, biz 4 dəfə mühakimə olmuş. Özə deyirəm, mən mühakimə olunanda sizin hamınız kürsülərdə oturmuşdunuz. Özdə bilirdiniz ki, əsasız şər böhtan əsası olan bir iddiamı verirlər mənə. Bunu bilirdiniz. Amma nəsə eləyə bilirdinizmi? Və yaxud da eləmə fikrinə düşürdünüzmü? Nəsə bir qanunun tələblərinə əməl etmək fikri ağlınıza gəlirdi mi onda? Xeyr, gəlmirdi. Gəlsəydi, bircə kəlmə Namiq Abbasovu 30 radı yerinə ki, özünün səriştəsizliyini örtbasır eləmək üçün vətənin yolunda canını qoyub, qanını axıtmış o tərtəmiz insanı ləkələmə. Siz Azərbaycanı söküb dağıtmışsınız, talan eləmişsiniz. Amma mən Azərbaycana yeri gəlmişəm. Azərbaycan ağırlıqda o vədə pulun bahasına başa gələn Azərbaycanın mərkəzində silah-sursat vermişəm ki, düşmən qabağında əli yalın qalmayaq. Siz elə olmuşsunuz, mən belə. Bugün də siz eləsiniz, mən belə. Kişisiniz, Allahınız olsun, hər birinizin
70'i adlamışsınız. 80'i adlamışsınız. Sizin prezident olmak vedeniz değil. Çıkardın o boş fikri başınızdan atın kenara. 82 yaşı var. Ramiz Mehdiyev'in. Onun prezident olmak yaşı var. Veyahut da 47. il təbəllüddü, 46. il təbəllüddü hər biri. Əli müəllimlə Rəsul müəllimi. Sizin prezident olmaq yaşınızdır. Niyə istəmirsiniz ki, bu ölkə özünün ərazi bütövlüyünü təkrar edirəm. Hansı yolla olur olsun, bərpa eləsin. Özünü möhkəmləsin, ondan da sonra desin ki, indi ölkədə sabitlikdir, buyurun. Gəlsinlər, cavanlardan seçilsinlər prezident bu ölkəni idarə eləsinlər. Sizə and içirəm ki, baxı ortaya saldığınız Əli Kərimli gəlib bu ölkədə prezident olsa, sizin göstərişinizdən oturduracaq. Çıxa bilməyəcək, qoymayasınız. Niyə? Çünki sizi xarici ölkələrdən idarə eləyənlər, dəcəllə dediniz, kömələdik, gəldi. O cür yox, bu cür bizim istəyimizə uyğun idarə etsin. Niyə bədbəxt edirsiniz bu xalqı? Siz əslində xalqla bərabər özünüzü də bədbəxt edirsiniz. And olsun Allaha, xalqla bərabər bu hərəkətlərinizlə özünüzü də bədbəxt edirsiniz. Bu qədər. Digər ədəhurreyn, digər üzvlərinə. Başlamışsınız xas almağa ki, əşəyə, oyundur. Onların əlinə, qoluna qandal vurmağa nə ehtiyacıdır? Oyundur, yalandır. Hətta eləsi var, deyir ki, mən inanmıram, onlar kameraya salınmazlar, ha, bir şoydu göstərirlər. Utanmırsınız heç. Ayıb deyil heç. Ayıp deyil. Siz ne vaxt bu devletin attığı adımı sözün əsr mənasında onun qiymətini düzgün verməyə bacararsınız. Düzgün verə bilmirsiniz. Düzgün vermişsiniz. İnanmırsınız. Gəlin, zəhləşə görüşək, gedək onların hansı təcridxanada, hansı kamerada saxlandıqlarını da göstərmişsə. Qaldı ələ naruşnik vurmaq, bəli, ələ naruşnik vururlar. Hansı halda? Artıq qərar qəbul edilib, o dustaqdır. Daşınma zamanı vururlar. Hansı halda? Tutulmuş şəxs tabel olmaq istəmir. Əl atır, qaçmaq istəyir. Və yaxud da adama deyirlər, sən elə mənim sözümü saymırdı. İndi gör sənə 50 qandallı bu xalqı göstərim, ağlın gəlsin başına. Və yaxud da belə halda qəsdən edirlər və heç də qanun pozub eləmirlər. Heç də qanun pozulmur. Qadın deyil ki, narışlıq vurulmasın qoluna və yaxud da az yaşlı deyirlər ki, narışlıqın vurulması qadınlara qadağandır, azraşdılara qadağandır. Amma onlara qadağandır. Sadaladım hansı hallarda burla belərlər. Və yaxud da götürək digər variantı. Türkün ordusu gəlib, xoş gəlib. And olsun Allaha, urusbazlar az qalırdı ekranda, monitorda, Türk ordusuna xoş gəldin deyənlərin ölüsünə, dirisinə sövələr. Və yaxud da, ulusun gəmisi gəldi, az qaldı Türk ordusuna xoş gəldin deyənlər, ulusun gəmisini gətirənlərin ölüsünə də sövsün, dirisinə də sövsün. Nə vaxta qədər belə olmalıdır? Nə vaxta qədər belə olmalıdır? 1500 il bundan, 1340 il bundan qabaq
Ərəbistan çöllərində olan hadisəni hələ də unutmuruq, təpəmizə, gözümüzə döyüb ağlayırıq. Amma dünən generalımız sinəsini verdi güllüyə, özünü fəda elədi bizim yolumuzda, heç adını da saymırıq. Kəblə Müsü, sən bununla hara gedə biləsən? Kəblə Müsü, ömrü boyu eşşək minib, düşmüsən, əstağfurullah, elə mindiyin düşüncəsinin tərzinə. Sən anlamırsan ki, sən səhv yolmasan. Anlamırsan. Hamını dedim. Demədiyim, ad çəkmədiyim məşhur qalmadı. İlham Əliyevin dadını çəkdiyim, Mehriban xanım Əliyevanın dadını çəkdiyim, hər üçünün digərinin dadını çəkdiyim, tərəfin o birsilərinin dadını çəkdiyim, bu birsilərinin dadını çəkdiyim. Hamınıza deyirəm. Hamınıza deyirəm, şərait yaradın. Biz qayıdaq gedə öz yurdumuza, yuvamıza. Bizim firavanlığımızla, bizim Kəbəmizlə, Məşhədimizlə, Kərbəlamızla Qarabağdır. Bizim varımızla, devlətimizlə, firavanlığımızla, xoşbəxtliyimizlə Qarabağdır. Ondan mərhum eləməyin bizi. Ondan mərhum eləmir. Bunu nə Allah götürməz, nə də mən qocalsanda o yurtlardan, İrəvandan üzübəri 2 milyona kimi insan didərgin salmışıq. Onların içindən cavanlar olacaq. Onlar bağışlamayacaq, götürməyəcəklər bunu. Bu Allahsızlığı nə Allah göydə götürəcək, nə yerdə bəndə. Oyunlarınıza son qoyun, çəkinin özünüz. Qardaş, hamınızın maşallah, maşallah deyin. Allah daha bol eləsin, daha yaxşı eləsin, daha dəbdəbəl eləsiniz. Evləriniz, mülkləriniz Bakıda, Azərbaycanın ən gözəl güşələrində qəsirlər tikdirmişsiniz, qalalar saldırmışsınız. Dünyanın ən əla kurort yerlərində hamınızın dəbdəbəli saraylarınız, milyardlarla afşorlarda kənar qanunu, qanunsuz apardığınız pullarınız, işləriniz, biznesləriniz, hamınızın var, halalınız olsun. Daha da Allah çox eləsin. Mane olmayın. Sizdən kömək gözləmirik. Sizdən kömək gözləmirik. Siz kömək edəsi insanlar olsaydınız, oyunlarınızın güdazına Qarabağ və bizləri bu günə salmazdınız. Buyurun, yediniz də halal, taladınız da halal olsun. Vəzifələrinizlə, mövqələrinizlə hamısı halalınız olsun. Amma mane olmayın. Ən azı qabağımızdan çəkinin kənara, qayıtsın, geçsin o insanlar öz yurtlarına, yuvalarına. Öz yurtlarına, yuvalarına. Nə qədər ki, siz şərait yaratmaq əvəzinə ki, insanlar qayıtsın Qarabağa, əksinə eləyirsiniz. Hələ Qarabağın Gəncəbasarın yerdə qalanını da təhlükə altına salırsınız. Siz mən və mənim kimilərdən qətiyyən xoş məram özünüzə qarşı, xoş münasibət gözləməyin. Getdikcə potensial nifrət qazanırsınız. Bəli, getdikcə, dərinləşdikcə nifrət çoxalır. Özdə haqlı olaraq nifrət çoxalır. Çünki insanları yurduna, yuvasına qayıtmağa imkan vermişsiniz, şərait yaratmışsınız, həmişə onun əksini eləyirsiniz. Buyurun, kimin mənə sözü olarsa yazan geləyə bilər, telefonum açıqdır, ya yaza bilər. Baxım, görüm, sual yoxsa, mən də yoruldum. Düşüm, biraz da dincəlim mən də. Əsgər, salam qardaş. Sual yazanlar yoxdur.
Bəli, Mehman Gürbətov. Puskuda yatıp gözləyirlər. Düz deyirsən. Artıq o puskuda gözləyənlərin deşikdən burunları da çölə çıxır. Artıq açıq aşağı görür ki, düz deyirsən, qardaş, düz yazırsan. Sual yoxdur. Mən xahiş edirəm, paylaşımı unutmayaq. Elə artıq demirəm, gündə 50 nəfər məni dinləsə, bəs eləyəcək. Gündə 50 nəfər artıq yox. O mənə bəsdir. O 50 nəfər ətrafındakıları özləri başa salırlar. Salamat qalın. Allah can sağlığı versin sizə.